Azərbaycanın Müdafiə Nazirinin müavini Hərbi Hava Qüvvələri Komandanı Ramiz Tahirov və Müdafiə Nazirinin müavini Agil Qurbanov Türkiyəyə gediblər. Azərbaycanın Türkiyədəki səfirliyindən verilən məlumata görə nümayəndə heyəti Baykar şirkətinin baş direktoru Haluk Bayraktar tərəfindən qəbul edilib. Görüşdə Türkiyənin müdafiə sənayesinin son illərdə çox böyük nailiyyətlər əldə etdiyini bildirərək, bu xüsusda Baykar şirkətinin fəaliyyətinin aparıcı rol oynadığını vurğulanıb. Həmçinin Baykar şirkəti istehsal etdiyi məhsulların vətən müharibəsi dövründə erməni işğalçılarının hərbi texnikasının məhv edilməsində oynadığı rolu bir daha qeyd olunub.